Abşeron rayon icra hakimiyyəti və Naftalan rayon icra hakimiyyətinin təşkilatçılığı ilə bir qrup şəhid ailəsi və qazilər Naftalana istirahat üçün yola salındı. Oğlum su qovşanda şəhid olub. Çox mərd uşağı idi. Vətənpərvər idi. Çox təşəkkür edirik hər kəsə. Şəhid ailələrinə böyle imkanı sağladığı için. Füzuli istiqamətində yaralanmış. Çox razıyam. Allah dövlət başçımızı var etsin. Əsasən də başçımız hörmətli abidim mənim. Yaxşı baxırlar, təşəkkür edir. Eyni zamanda Naftalanda yaşayan şəhid ailələri Abşerona gələrək ilk olaraq Xırdalan Şəhidlər Xiyabanını ziyarət etdilər. İki oğul şəhid vermişəm. Bayramov Mehman Dilqəm oğlu 92-ci ildə könüllü gedib, gizir, vuruşub, 30 nəfər xilas edib, şəhid olub. Bu qardaşı da onun qisasını almaq üçün. Əvvəl Naxçıvanski, sonra Bakı Ali Baş Komandanlıq Məktəbi, sonra TETİM. Nə bilim, İraqa ondan Türkiyə göndərdilər ora-bura. Kadrov ofiser idi, 157-də Zampart Brigadasının birinci mavini idi. Birini çıxartdı. İki əsgərin dalıncan getdi ki, mən onları orada ermənin əlində qoyub gələ bilmərəm. Mühasirəyə saldılar, dili tutmaq istədilər, 6 dəfələrindən qaçdı. Axırda gördüm, mümkünü yoxdur, öz-özünü vurdu. Amma çox şükür ki, bu ürəyimizin dağını prezidentimiz elə bil üstünə bir məlhəm çəkdi. Bu torpaqlarımızın alınmağı bizə elə bir məlhəm oldu. Çox razıyıq, Mehriban xanım da gözəl işləyir. Könüllü yazıldı. Hərbiyə. Dedim ama qoy mənim də belki köməyim ola. Girdiyi 3 ay idi. Evli idi, bir köpək balası var idi. O qədər vətənpərvər uşağı idi ki, həmişə deyirdi, sevişlə qayıdacaq, qələbə ilə qayıdacaq. Amma o gün ona qismət olmadı. 18 oktyabr günü Fərdin tapdı gəldi bizə. Prezidentimizə təşəkkür edirik, Fuqar müəllimə, Buran bacısına. Çox minnətdarıq, bizi tək qoymurlar. Həmişə qayğımıza qalırlar, halımızla, əhvalımızla maraqlanırlar. Özüm əslən Şuşalıyam. 30 illi torpaqlarımız düşmənin tapdağı altındaydı. Çox şükür ki, bizim İlham Əliyev kimi möhtərəm prezidentimiz var. Onun bir nömrəli əmri ilə dəmir yumruq altında bizim ordumuz birləşdi. Müzəffər ordu birləşdi. 30 il torpağa, işğalatda qalan torpaqlarımız geri alındı. Bizim axsaqqalların bükülmüş belləri dikəldi. Namus qeyrət tapdanan gəlinlərimizin qisası alındı. İgid oğlanlarımızın dik durmasına, hər yerdə öz sözlərini kişi kimi deməsinin səbəb oldular. Tədbirin davamı Heydər Əliyev mərkəzində baş tutdu. Əvvəlcə ümummilli lider Heydər Əliyevin xatirəsi ehtiramla yad edildi. Daha sonra dövlətimiz səsləndi. Ümummilli lider Heydər Əliyev və şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə Abşeron rayon icra hakimi Abdin Fərzəliyev, şəhid ailələri, övladları, qazilər iştirak etdilər. Çıxış edənlər 44 günlük vətən müharibəsi zamanı Prezident İlham Əliyev başda olmaqla Müzəffər Azərbaycan ordusunun əldə etdiyi möhtəşəm zəfərdən danışdılar. İştirakçılara Naftalan şəhidləri haqqında ətraflı məlumat verildi. Eyni zamanda dövlət tərəfindən şəhid ailələri və qazilərə göstərilən diqqət xüsusi vurğulandı. Bildirildi ki, Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva hər daim şəhid ailələri və qazilərin yanındadır. Tədbir bədii hissə ilə davam etdi. Daha sonra şəhid övladları tərəfindən şəhid analarına gül buketləri təqdim olundu. Qeyd edək ki, bu tip tədbirlərin mütəmadi olaraq keçirilməsi planlaşdırılır.